أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم وفر فيه حظي من بركاته وسهل سبيلي إلى خيراته وَلَا تَحْرِمْنِي قَبُولَ حَسَنَاتِهِ يَا هَادِيًا اِلَى الْحَقِّ الْمُب۪ينَ Amin. Ya Rabbel Alemin. Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem məscidimizin əhlinə. Gecədən oyaq qalıb, sübhün bu vaxtını can ibadətlə, zikirlə, duala, sübh namazına gəlib. Çatan əzizlərimə və bizi izləyən bütün dəyərli izləyicilərimizə Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları, Qur'an-ı Kerimdən oxuduğumuz ayələri bizlərdən ali dərəcədə qəbul eləsin. Və Rəbbimizə bir daha sonsuz həmdlər, sənalar olsun ki, bu rəhmət, bərəkətlə, məğfirətlə dolu olan mübarək Ramazan ayının bu fəzilətli gecələrini, qədir gecələrini və xüsusilə sübhün bu cür bərəkətlərini bizə nəsib etmiş. Doğrudan da Allahın bizə ömrümüzdən lütf etdiyi bu gözəlliklərdir, nemətlərdir. Allah bu nimet üzmanı elimizden almasın. Amin. Allah il ve il bu cür Allah evinde gecelerimizi keçirerek, el açıp dua ederek özümüzü bağışladan kullarından bizi karar versin. Amin. Ve ben sizi çok yorma niyetinde değilim. Hem de olsun azizlerimiz ile geceden sübheycan yatmayıb, oyaq qalıb, ibadət edib, zikr edən əzizlərimiz var. Mən çox xülasə, müxtəsər şəkildə elə duanı tərcümə edib və qısaca elə izah edərək dua edib, sağollaşarıq ki, siz də gedib istirahat edəsiniz. Kimisi sabah işinin ardınca işə gedənlər olacaq, kimisi digər işləri. Bəli. Əzəmətli gecənin, əzəmətli sübh çağıdı. Məhz bildiyimiz kimi bu sübh çağı möminlərin əmiri, mövləl-müvahidin və muttəqin, təqvalıların imamı Əli ibn Əbi Talib ağamız, birinci imamımız, imamların atası və Peyğəmbər salavatullahla eyni nurdan xəlq olan İmamımızın zərbətləndiyi səhəridir. O səhərdir ki, artıq bu vaxtlar İmam Həsənin, İmam Hüseynin, Zeynəbin, Gülsümün atalarına ağladığı analarından sonra həm ana, həm ata olan İmam Əli əleyhissalamın o halı bütün övladları üçün çox ağır və dözülməz idi. Bəli, günümüzün duasında belə bir duala ümumilikdə üç cümlə ifadə keçir. Allahümme vəffir fihi hazzi min bərəkatih. Ey mənim Allahım, Ramazan ayında olan bərəkətlərdən mənim qismətimi artıq et. Büsbütün Ramazan ayı bərəkətdən ibarətdir. Çünki Peyğəmbər salavatullah xütbəsində insanlara buyurdu ki, Ya eyyuhannas, qad aqbalə ileykum şəhrullah bir rəhməti vəl mağfirəti vəl barəkə. Ey insanlar, bilin və agah olun, Allah ayı sizə rəhmət, mağfirət, bərəkətlə üz tutmaqdadır, gəlməkdədir. Yəni, ay özü bərəkətdən ibarətdir. Ümumilikdə bərəkət nədir? Bərəkət Allahdan gələn xeyrin tükənməməsi və qalıcı olması və durmadan artması deməkdir. Yəni, uca Rəbbimizdən
durmadan artan və qalıcı olan bir şeyə bərəkət deyərlər. Mübarək Ramazan ayı özü bərəkətdir. Amma duada diqqət edək, buyurur Allahümme vaffir fihi həzzi min bərəkati. Allahım, Ramazan ayında olan bərəkətlərdən mənim qismətimi artıq et. Yəni, ay özü bərəkətdir öz yerində. Amma bu bərəkətli ayda bərəkətli əməl, Quran oxumaqdan mənim qismətimi çox elə, yəni çox Quran oxuya bilim. Zikr eləmək, Allahım, bu bərəkətimi biraz artıq elə çoxlu zikr edə bilim. Biz bütün Quran oxumaq, sədəqə vermək, qohumlara gəl-ged etmək, möminlərə iftar süfrəsi açmaq, bunlar ki, öz-özlüyündə bu bərəkət ayında bərəkətli əməllərdir, bunlardan mənim payımı neynə gələn? Çoxalt gələn, yəni müvəffəq et ki, bunlardan çoxlu edə bilim. İkincisində buyurur, وَسَحِّلْ سَب۪يلِ اِلَى خَيْرَاتِ Allahım, bu ayda xeyir əməllərin yolunu mənim üçün asanlaşdır. Yəni, asanlıqla mən sənin xeyir buyurduğun, xeyir olan işləri görə bilim və onu həyata keçirə bilim. وَلَا تَهْرِمْنِي قَبُولَ حَسَنَاتِهِ Allahım, məni bu ayda yaxşı işləri görərək onun qəbul olmasından məhrum etməcənən. Yəni, bu ayda məni salih əməllərinin qəbul olmasından məhrum etmə. Yəni, mənə nəsib et ki, sənin bəyəndiyin işləri mən görə bilim. O, istədiyin səni razı salacaq əməlləri həyata keçirim. Ya hadiyən iləl haqqil mubin. Ey, açıq aşkar haqqın tərəfinə hidayət edən Allah. Yəni, sən o varlıqsan ki, yaratdıqlarını açıq aşkar şəkildə haqqa tərəf yönəldirsən. Bəli, möhtərəm müsəlmanlar, əziz məscidimizin əhli, deməli, nəticə etibarilə biz günümüzün duasından bunu əldə edib, bu qənaətə gəldik ki, artıq oruç tutan insan Ramazan ayının bərəkətli bir ay olduğunu artıq bilir. Allahdan bu bərəkətli ayda ardı kəsilməyən xeyir əməllərin icraçısı, xeyir əməllərin həyata keçirəni olmasını Allahdan istəyir. Yəni, Allahım, bu ayın bərəkətindən mənim payımı artıq et bu mənada ki, bu ayda savab işlərdən daha çox görüm. Yəni, artıq oruc tutan başa düşür ki, hiss edir ki, artıq 3-cü 10 günlükdədir. Yəni, 30 gündürsə, artıq bu gün biz 3-cü 10 günlüyə qədəm qoyuruq və anlayır ki, vaxt artıq tükənmək üzrədir. Vaxtdan qənimətlə, qənimət bilib daha çox faydalanması üçün Allahdan istəyir ki, Allahım, mən başa düşmüşəm, bu ay bərəkətli aydır. Amma səndən təvəqqə ricam budur ki, bu bərəkətli ayda xeyir işlərdən mənim payımı artıq elə, çox elə, mən bu az qalan vaxtda xeyir işləri, savab əməlləri əldə edə bilim. Və ardıca buyurur ki, xeyir əməlləri yerinə yetirmək üçün mənim yolumu asanlaşdır. Yəni, qabağımda olan maniyələri götür. Çünki mən bu savab və xeyir işləri əldə etmək istəyirəm. Və məni salih əməllərin qəbul olmasından məhrum etmə. Yəni, nəfsimin qulu olmayayım, nəfsim məni aldatmasın, vəsvəsə edib, məni xeyir işdən saxlamasın. Amin, ya Rəbbəl aləmin. Daha öncə qeyd etdiyimiz kimi, gecədən artıq oyaq olduğumuzdan və çox da sizi yorma niyyətində deyiləm, Allahın etdiyimiz duaları, qıldığımız namazları ali dərəcədə qəbul elə. Amin. İlahi pərvərdigara, bu mübarək Ramazan ayının
bu gecələrini, ömrümüzün axırıncı gecələri qərar vermə. Amin. Allah dini İslam'a kuvvet vercinə. Amin. Dinin düşmənləri islah olarsa, islah olmazlarsa məhvinə bud etcinə. Amin. İlahi pərverdigara iltiması dua edənlər, əminəm sizlərdən də yazanlar, zəng vuranlar, dua edərkən məni unutma, xəstəm var deyə, övladı olmayanlar, büsbütün çətinliyi olanlar, mənzuri niyyətdə Allahım öz qüdrətinlə onların çətinliklərini həll-ü rəva etcünə. Amin. İlahi pərverdigara şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına səbr-i əyyubi kəramət elə. Amin. Qazilərimizə acil şifa inayət elə. Amin. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi Allah öz pənahında saxla cinə. Amin. Zəmanə imamımızın zuhurunda təcil et cinə. Amin. Allah övladlarımızın xeyir işlərini görməyi hər birimizə nəsib et cinə. Amin. Allah bizləri övladla imtihana, sınağa çəkmə cinə. Amin. Allah bu cəmin nə şər-i hazəti mətləbi varsa, bərabirdə bəxeyr elə. Amin. İlahi pərverdigara, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. Amin. Allah cəmiyyətimizi, xüsusilə məscidimizin bu əhlini günü-gündən biri-birinə mehriban, səmimi qərar vercinə. Amin. İlahi pərverdigara, qəlbimizin dərinliyində olan hacətlər sənə bəllidir, söyləməyə, İzah etməyə nə hacət? Allah qəlbimizin dərinliyində olan, səndən başqa heç kimə agah olmayan deyə bilmədiyimiz hacətlərimizi rəva elə. Etdiyimiz duaların, qıldığımız namazların, tutduğumuz orucların və xüsusilə bu gecənin əməllərini ki etdik, dualar etdik, hacətlərimizi dilə gətirdik. Qəbuluna, Peyğəmbər və Pak Əhl-i Beytinə üç ucalı sələvat zikrilər. Allahümme salli ala Muhammed ali Muhammed. Bu an hürmətlə, bu günlərin hürmətlə, Qur'an-ı Kerimdən, Əhl-i Beytdən ayrı düşməyə sələvat zikrilər. Allahümme salli ala Muhammed ali Muhammed. Kıldığımız namazların, ettiğimiz duaların kabulüne selavaz işler. Allahümme salli ala Muhammed ve ali Muhammed. Vatan şehitlerimiz, Kerbala şehitlerimiz hakkında selavaz işler. Allahümme salli ala Muhammed ve ali Muhammed. Din İslam kuvvetlenmesinden ötürü, din düşmanlarından gitmesinden ötürü selavaz işler. Allahümme salli ala Muhammed. Özün ailəsinin salamatlığı üçün, elmin elmin artmaz üçün, ömrün bərəkətli olmasından ötürü sələvaz işləyir. Allahümme salli ala Muhammed və ali Muhammed. Bir diyeceğim zaman vaatına sələvaz işləyir. Allahümme salli ala Muhammed və ali Muhammed. Kərbəla qardaşımız zəhmət çəkdi, sələvaz işləyirdi və özünün ailəsinin səlaməsini ilə bir xüsus bu cəminlə hacəti, mətləbi var, rəva olmasından ötürü sələvaz. Allahümme salli ala Muhammed və ali Muhammed. Allah qəbul eləsin, biraz sizi də yordursam, ikinci halal deyəsin. Allah kömək olsun. Allah kömək olsun.